Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Ötən gün hədə qorxu ilə tələb etməkdə təqsirləndirilərək barəsində həbs qətimkan tədbiri seçilən Əqazaxlı Ali Gəyinoğlu Milli Fədailər Hərəkatının sədri Fuad Muradovun nədə ittiham olunduğu məlum olub. Lentas xəbər verir ki, iş üzrə 5 zərər çəkmiş var. İttihama görə Fuad Muradov tanışı olan Əbilovla əlbir olaraq zərər çəkmişləri şantaj edib. Belə ki, iş üzrə zərər çəkmiş 5 nəfərin qadınla intim görüntüləri çəkilib, onlar həmin görüntüləri zərər çəkmişlərin ailə üzvlərinə göndərəcəkləri hədəsi ilə ümumilikdə 20.000 manata qədər pul tələb edərək alıblar. İş üzrə zərər çəkənlər Fuad Muradov və digərləri barəsində Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə müraciət ediblər. Müraciət əsasında hər 3 nəfər saxlanılıb. Onlar barəsində Cinayət Məcəlləsinin 182-ci hədə qorxu ilə pul tələb etməkdən maddəsi ilə ittiham verilib. Müstəntiqin təqdimatı əsasında Nərimanov rayon məhkəməsi tərəfindən Fuad Muradov və digərləri barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib.